Salam, hörmətli Xural televiziyasının tamaşaçıları, dünyanın hər yerindən bizə baxanlar və bugün mən həmişə qeyd elədiyim kimi dünyanın ən demokratik bir nöqtəsindəyəm özgür mətbuatımızın ən parlaq nümunəsi olan Xural televiziyasındayam. Can qardaşım müstəqillik həyatının meyarı olan Əvəz Zeynalının dişi ilə dırnağını yaratdığı Xural televiziyasındayam və bundan da bir baş redaktor yazıcı jurnalist olarak gurur duyuram. Mən Teylor Fətişoğlu, Dialog Media Holding'in baş redaktoru. Yeniden müraciət edirəm bu dünyanın ən demokratik nöqtəsindən Xural TV-lərə, ictimaiyyətə. Ölkədə çox maraqlı proseslər baş verir. Cəmaati çörəklə imtihana çəkirlər. İndi mən baxdım, keçən dəfə Əvəz qardaşımın o verilişdə cəmaata nə yedirdirlər, bax, bu nə undu, bunu bilmirik. Bir maraqlı iyi gəlir çörəklərdən. Keçmişdə, yaxın keçmişdə, çörək bişiriləndə bir kənddə, onun əhdi bir nə qədər uzaqlara gedərdi. Amma indi çörəkdən formalin iyi gəlir. Deməli, bu taxılın mı, onun mu nəyə ortaya çıxan şeylərdir. Mənə bir çox maraqlı bir məsələ də bir aydınlaşdırmaq istəyirəm. Ağdamın keçmiş icra başçısı vardı, hibrid agronom polkovnik, KGB keçmiş MTN zabiti. Yəni Eldar Mahmudovun sağ əli, Raquf Məmmədov vardı. Bu Raquf Məmmədov mənim başıma və mənlə bağlı Ağdamdan İsmail Məmmədov, Rafil Hətəmov, bunların başına böyük oyunlar açdı. Cəmaatın pulunu mənimsədi. Rahat da getdi, çıxdı, korrupsiya əməllərinə görə qovuldu, oturdu yenə hazırda tərtədə villasında. Və bu İsmail Məmmədov dəfələrlə özü müraciət elədi ki, ay qardaş, mən Teylor Fətişoğlu tanımıram, mən pulu vermişəm Raquf Məmmədov əlimdən. Bununla belə yenə Ağır Cinayətlər Məhkəməsində Eldar Mikayılov hər dəfə belə elədi ki, yuxarıdan Ramiz Mehdiyevin tapşırıqdır ki, cıra başını tutmaq olmaz. Yaxşı, indi bir maraqlı məsələ var. Əli Əliyev kimi ziyalını həbs edirsiniz. 5 ay həbs edirsiniz. Əli Əliyev ki, müəllimdir, ziyalıdır, işıqlı ziyalıdır. Yaxşı, bu Raquf Məmmədov niyə həbs edilmir? Və digər əliyə həbs edilmir? Nərman Əliyev, ölkənin Yeyiftalıyıb dağıdır. Cavanşir Feyziyev. Bu deputat Cavanşir Feyziyevin bir belə pulu hardandır ki, bax, bunun bu varidatını sahib mən bu qutara bilmirəm, bir baş redaktor olaraq. Yenə çıxır olsa özünün saytlarında məlumat verir ki, mən təmizləm, bu pulu hardan qazanıb, bu pulu biz niyə qazana bilmirik? Və eyni zamanda mən bir vacib məsələyə də toxunmaq istəyirəm. Ağdamın işğaldan azad edilmiş kəndlərində artıq yerin altında, üstündə sökürlər qum karxanaları. Daş kərxanaları, qarqar kəyətəyində və o videolarda hamısı var. Maraqlı budur ki, buna biz müraciət eləmişik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinə və bizdə də gedibdir o xəbər və oradan da İradə xanım, hörmətli İradə xanım deyir, araşdırırlar, nə araşdırılacaqdır, görək niyə bax bu tökürlər, kimdir? Sovet vaxtı ki, oralara dəymirdilər ki, olmaz yerin altını tökmək. Yerin altı, çünki o tarazlı, ekoloji tarazlı qurulub. Bunun ki, kim deyilir, bilinmir, nədir və rüşvət baş alıb gedir hər yerdə. Bu ki, cəmaata heç kimin yazığı gəlmir və əhalini, əmək və əhalinin sosial müdafiə naziri bu. Bir Sahil Babayev cəmaatın başına oynayacaq. Bir Qadir Şəkərov var. Keçən dəfə Kanal 13-də də yayınlandı. Naxçıvandan əlildir. Qolu, qılçı, heç yan işləmir bu adamın. Bunu da dayandırırlar. Mənim özümün əlilliyimi dayandırmışlar. Mən yenidən keçdim artıq komissiyadan və yenidən müraciət eləmişəm və yəqin ki, Sahil Babayev mənim haqqımı özümə verəcək, eyni zamanda Qadir Şəkərovun. Mən nə demək istəyirəm? Əziz xalqımız, yəni biz bu bəlalardan çıxmaq üçün bu məmurlara, bu iri çaplı məmurlara qarşı, bu ölkəni çapıb dalanmış məmurlara qarşı mübarizə aparmalıyıq, hamımız bir yerdə. Tüm bu negativ halları, bax belə, azad mətbuatda, mətbuatı qorumalıyıq, Xural televiziyasını qorumalıyıq. Bu yeni bir media qanunu, bu media qanunu, bu Əhməd İsmailov kimidir, bu hardan gəldi, çıxdı, nə idi, bilinmir heç. 5 dəfə mən müraciət eləmişəm, Şuşa səfərə göndərir, bilinmir kimləri göndərir. Hikmət Acıyevə, hörmətli Hikmət Acıyevə mən 2 dəfə telegrama vurdum, heç bir xəbər çıxmadı və mən peşəkarlığına görə Hikmət Acıyevə çox böyük ümidlər bəsləyirəm və Prezidentimizin ən layiqli uğurlu kadri kimi xarakter edilmişəm həmişə onun üçün. Və indi yenə həmin köhnə, hamam köhnə tasdır. Yenə o media qrupu Əli Həsənovun vaxtındakilardır. Yenə onlar pul alır saytlar, biz dövlətə dişimizdən, dırnağımızdan xidmət edirik. Yenə onlara verilir pul. İndi Taxtıq Abbas 20 il orada
pul aldı. İndi neyse onu kenar eləyir, o paralel grup, media grupun. Və indi yürüdü da bu Vüqar Səfərdini niyə həbs eləyirdin, Rəli Həsənov niyə çıxır? Elə bu nə media qanunudur, demokratik mətbuatı niyə boğmaq istəyirsiniz? Və mən bir daha deyirəm, hörmətli baş prokurorumuz, peşəkarlığına, ədalətinə güvəndiyim, inandığım Kamran Əliyev cənablarına ötürəm. Bu Rağub Məmmədov niyə həbs olunmur? Vətəndaş birbaşa deyir ki, İsmail Məmmədov, mən pulu Teylor Fətişoğluna yox, vermişəm Rauf Məmmədova kabinetində. Bununla belə yenə bu tədbir görülmür. Rafil Xətəməv də onun kimi. Mən xahiş edirəm bu barədə ciddi ölçü götürülsün. Mən cənab prezidentdən görüş istədim, mən qəbul etməyini istədim və yenə təkrar edirəm. Cənab prezident, məni qəbul edin, xahiş edirəm sizdən bir vətəndaş olaraq. Uşaqlarımıza iş tapa bilmirik. Heç yanda iş yoxdur, baxalıqdır. Evimizə gələn xırda bir pensiyanda kətib Sahil Babayev. Bəs neyini onda? Onda yolumuz üçün çox gedib bu ölkədən bu yaşımızda. Neyini mən bunu anlaya bilmirəm. Var olun, bir daha biz mən sizlə xudafizləşmirəm. Yenidən sizə xudafizləşmirəm. Dünyanın ən demokratik nöqtəsi olan Fural televiziyasını da olacaq daimi və qoruyacaq əbədiyyənin alında bu televiziyandakı bu xalqın səsidir artıq. Sağ olun, var olun. Allah amanında.